Sənət adamlarına ə, çox dəyər verirdilər o dövrdə. İndi ə, düzdür, prezident təqrirdə müəyyən məbləğdədir. Bir çox sənətkarlarımız alırlar. Maaş nöqteyi-nəzərdən o dövrdə standart idi maaşlar, yəni Sovet dövründə. Amma hamıya çatırdı da, çünki ərzaq mı deyə, yə məişət xidmətlərimi deyə çox 2 qəpiyə şey iş olan yerlərdə və yaxud da 1 manat qənd olan yerdə, çörəyi 20 qəpiyə olan yerdə o, o dövrdən danışıram. Hə, yəni o pulu o 120 manatdalsan, 200 manatdalsan, onu sən bölə bilərdin, gedib kurortda dincələ bilərdin, evlad və toy eləy bilərdin, hər şey eləyərdin o 200 manatla, 150 manatla. Amma indi ə, 100 manatla nə ilə marketə girəndə saçlarım bir-bir durur ki, mə bunu alın, yəni o bahalıq nöqteyi nəzərdə. Və aktyor çündə məsəl üçün bayaq qeyd elədim ki, yaşlı aktyorlar, xalq artisti olanlara həm ə, ev verirlər, təawsullar, həm yaxşı təqaüd verirlər. Amma işdən çıxartmasalar daha yaxşı olar. Çünki aktyor bəlkə dünyada yeganə peşədir ki, bütün ə, peşələrin, sənətlərin toplumu deyək. Yəni bəzən mən prokuror oynayıram, sabah cinayətkar oynayıram, o bir gün başqa bir obraz yaradıram. Bunlar hamısı obrazlardır. Və ə, rus teatrında belə hadisələr olub ki, tutaq ki, aktyor sənin qışdağı tutulub, o əlir arabasında gəzir. Müəllif məs onun o vəziyyətinə uyğun əsər yazır ki, aktyor ruhdan düşməsin. Vaqtə Seilsin adlı bir aktyor var idi, 103 yaşında səhnədən, yəni dünyasını dəyişdi getdi. Ümumiyyətlə aktyor səhnədən getməməlidir. Yəni onu təqayyidə çıxartmaq olmaz. Çünki biz həssas adamlarıq və bilirsiniz indi bax mənə ki, bu qədər heç kəs fikir vermir. Yəni düzdür, yəni insanlar bir çox qurumlar dönə-dönəm Sən gəliblər mənə yardımlar, dolub-bərzaq yardımı da, pul yardımı da. Mən durub burada deyə bilmərəm ki, tam unudulmuşam. Və ümumiyyətlə mən hansı qapını açsam, xoş üzlə məni cəmiat qarşılayar, hansı kafedə yemək yeyirəm çoxu. Adi bir şey idi ki, məd hüman adam, "Yox, yox, bəlim, get, avtobusda. Yox, yox, nə danışırsınız. Metroda polisdə, yox, yox, keçin, xahiş edirəm." Bu mənə ləzzət eləyir. Yəni o xalqın diqqəti mənə ləzzət eləyir və mən çox şad olardım ki, mənim artıq 64 yaşım var. Yəni nə təq qaydalıram, nə fəxr adım var ki, ona görə pul alım, nə maaş alıram. Yəni hələ ki insanların köməyi ilə yaxşı dostlar var, yaxşı qardaşlar var. Onların dəstəyi və köməyi ilə o da utanır hər dəfə. Deyir. Amma bunlardan hamısından çox mən xəstəliyimin dərdindeyim. Çünki mən bayaq təkrarladım, yenə deyirəm ki, o mərkəz yaransa daha yaxşı olar. Və ümidvaram, inandırım ki, sənətsevən insanlar məni başa düşdülər. Mən xalqıma arzulayıram ki, yəni problemsiz bir həyat arzuluyuram. Çox çətin arzudur. <laughs> Amma arzuluyuram. Türk insanı gocaldan, məhpe eliyən, xəstələndirən, həyatdan küstürən problemlərdir. Problem bir var öz üzünə yaranır, bir də var kimsə yaradır. O düzgün deyil problemi yaratmaq. Və mən yenə təkrar edirəm ki, mən aktyoramsa, mən səhnəyə, sənətə və xalqa qulluq eləməliyəm. Mən hərbçiyəmsə, vətənə, torpağa, bütövlüyə qulluq eləməliyəm. Mən Ayranı bir sahə üzrə məmuramsa, mən birinci o sahə üzrə problemli sahələrdə, o hər bir sahədə problemlər ən qədərdir. Onları tapıb həll eləməliyəm, onda hər şey gözəllə olar. Yoxsa israfçılıq eləyəy, birinin 5 dənə olsun, birinin heç olmasın. Axı biz elə bir cəmiyyətdə yaşayırıq, bütün dünya bizi göstərir, "A, Azərbaycan belə inkişaf edib, Azərbaycanın inkişafını görürsüzmü?" Bütün dünyanın Bir çox ölkələrin yan yan-yana gedir. Muharibədə qalıb gəldik. Çox gözəl uzun illər insanların ürəyinə qabar bağlamış o problem həll olundu. Birazdan lap yaxşı olacaq inşallah. Problemlər belə çözüləcək. Amma yenə təkrarlayiram ki, o problemi həll edən adamlar işə təyin edilməlidir. Məncə ki, onlar xalqa daha yaxın olsunlar. Çünki səs verən də xalqdır, seçən də xalqdır, sevən də xalqdır və əziyyət çəkən də xalq olmamalıdır. Yəni sənə dəstək olan insanlar hər hansı bir rayonun tutaq icra başçısı, hər hansı bir idarənin müdürü Yenə təkrarlayırəm. Özünə e, nəynisə, özü üçün nə yaradırsa, gərək birinci qonşusu üçün, e, onun öz vətəndaşı üçün onu eləyək ki, yəni vəzifə müvəqqəti şeydir də. İnsan, insan insanlığında qalmalıdır. Vəzifə Hacı Zeynalabutağ evin vəzifəsi var idi. Çox sadə baxırdı onu Rusiya Duma nəsinə hərəsə işdilər, hərəsə işləyəcədi, sadə baxırdı ona. Amma fikirləşirdi su çəkim, yol düzəldim, bağsalım, kimisə göndərim xarici oxusun, təhsil alsın, Azərbaycan üçün, gələcək üçün belə nəsə eləyə biləcək insanları seçib göndərirdi, maliyyələşdirirdi, teatra pul ayırırdı, təhsilə pul ayırırdı, hər yerə pul ayırırdı, bilirdi ki, bunlar hamısı müvəqqəti maddi vasitədir, cansız, ruhsuz, yalnız və yalnız alver üçün, yalnız və yalnız nə bilim nə üçün işlənilən qızıldır, puldur. Amma Nizami Gəncəvi Məhəmməd Füzuli və yoxsa ki, Əliğa Vahid, Səməd Vurğun bir kəylmiş bir. Yəni çox şairlərimizi sadalaya bilərik ki, onları da ola bilsin bəzən ə, çevirmək istəyiblər ki, sən başqa üsuldə yaz, sən belə buruqda yaz. Dövrə zəmaniyə uyğun insan addım atmalıdır, amma bu deməyə də elə ki, sən mübarizə olmamalsan. Mən məsəl üçün öz xəstəliyimlə mübarizə aparmasam, mən ona təslim olsam, mən elə yıxılıb qalaram burada. Mən mübarizə aparıram. Və xahiş edirəm, yenə tələb eləyirəm ki, biz o parkinsonizm xəstəliyinə tutulan insanlar bir cəmiyyət yaradaq, bir nə bilim dünya ölkələri də bizə kömək eləyərlər. Mən elə gəlir ki, Mən belə işdən başım çıxmır, amma başı çıxan insanlar var ki, bu işə rəhbərlik eləsinlər. Biz müraciət edirik dövlət başçısına, ə, nə bilim məaliyyə səviətə, nazirlər kabinetində kimə ki bu mərkəz yaradılsın və xaricdən mütəxəssislər gəlib bizim mən bu klinikalarda onlara baxa bilmirəm. Vallah yaşlı insanlar də elə artıq həyatdan beziblər, danışdıqlarımdan tam əsirlər. Məndə indi hələ birinci mərhələdə, amma bunun indi gələcəyi də var, bilirsiniz. Mən həmişə kimlənsə problemlər və ehtiyaclar nədənsə danışanda yadıma Robinson Crusoe düşür. O düşür bir adaya, gəmi fəlakətə uğrayır, özünü öldürmək istəyir, sonra fikirləşir ki, mən niyə üçün özümü öldürməliyəm? Baxır, boş adada heç nə yoxdur. Sonra öz kümməsini tapır, pətniçə Həmin Nə halda nəsbət tuquşu gəlir, hardansə bir keçi gəlir, bir dənə buğda tumu tapır, əkir, əyininə müxtəlif dərilərdən paltarlar tikir, axır yaşayır cəmiyyətdə. İndi cəmiyyətimizdə bir fikir formalaşıb ki, hər şey dəfələrlə qiyməti artıqdır. Məsəl üçün bir ailədə 5 nəfər varsa, orada 2 nəfər əmək fəaliyyətindən məşğuldusa, o heçür o ərzaqları və məişət o xidmətlərinin pullarını vermək iqtidarında deyil